Azərbaycanın hər bölgəsinin özünə xas milli mətbəx nümunələri var. Azərbaycan mətbəxi öz zənginliyi və rəngarəngliyi baxımından hər zaman dünya mətbəxi arasında fərqlənir. Amma elə mətbəx nümunələrimiz var ki, tarixin müxtəlif sınaqlarından keçərək, müxtəlif dəyişmələrə məruz qalaraq günümüzə artıq təhrif olunmuş formada çatıb. Bu mətbəx nümunələrinin arasında elələr də var ki, nəinki təhrif olunub, hətta unutulub. Salatlardan tutmuş şorbalara və quru yeməklərə qədər doğma mətbəximizin elə nümunələri var ki, ləziz olmaqla yanaşı insan orqanizmi üçün əvəzolunmaz faydaları var. Respublikamızda tarixin müxtəlif dönəmlərinə aid gəlnəksəl mətbəx nümunələrimizin tapılması və restavrasiyası sayəsində Azərbaycan Milli Kulinariya Mərkəzi çox böyük işlər görüb. Bu tədqiqatlar Azərbaycan mətbəxinin inkişafına müxtəlif tərəflərindən tədqiqatlarına gətirdi. Məsələn, mənim bu dissertasiyamın, doktorluq dissertasiyamın mövzusuydu. Orada yeni qida nəzəriyyəsidir. Mətbəx və tutaq ki, musiqiyə, mətbəxin insan reproduktiv xüsusiyyətlərinə, cinsəlliyinə təsiri, tarixi və başqa məsələlər kompleks şəkildə Azərbaycan mətbəxinə tətbiq edilib ortaya qoyulmuşdur. Bundan qabaq dünyada belə işlər olmamışdır. Və biz bu işi qoyandan sonra Azərbaycan mətbəxində başladılar dilçilik üzrə müdafiə eləmək, tarix üzrə etnografiyada bunlar bu tədqiqatların sayı artdı müxtəlif sahələrdə və elmə bu müsbət təsir göstərdi və bu kompleks tədqiqatların dairəsi daha da genişlənməyə başladı və biz onları genişləndirdik və aparırıq. Çünki mətbəxə yalnız bir baxış. Tutaq ki, yalnız etnograf kimi baxmaq ki, bu xörək var. Amma etnoloq kimi bunun inkişafını görmək, həkim kimi bunun xeyrini anlamaq, bunun bədənə təsirlərini fizioloq kimi öyrənmək, bunun pişdiyi qazanın, yaratdığı qabın, mühitinin xörəyin dadına, tamına təsirini öyrənmək və bu xörəyi yaradan xalqın kənd təsərrüfatına bunun təsirini, qidanı əmələ gətirmək, axtarışına təsirini, onun psixofizioloji duruşuna təsirini, düşüncə tərzinə təsiri, folklorun yaranması, musiqiyə təsiri, musiqinin yaranması və s. Və bunların vəhdətindən müxtəlif elmlərin nöqtəyi nəzərindən bir xörəyə, bir ərzağa baxanda onun mahiyyəti daha yaxşı açıqlanır. Professor Tahir Əmraslanovun rəhbərliyi ilə əsasən kulinarlardan ibarət olan müəlliflər qrupu artıq kitab Nadir Mirzə Qacarın Çarnamə risaləsində verilən yeməklərin restavrasiya işlərini apararaq bir ilkə imza atıb. Dünya tarixində bununla ilk dəfə mətbəx düsturlarının, mətbəx kitabının bərpası baş verib. Təbrizin valisi Nadir Mirzə Qacar Bərdəli həyat yoldaşı ilə birlikdə 1875-ci ildə yazmağa başladığı, 1883-cü ildə başa vurduğu Çarnamə risaləsi 203 xörəyimiz barədə məlumat verir. Lakin xörəklərin düsturları verilmir. Risalə əsasında 203 xörəyimiz bərpa edilib. Hər xörəyə uyğun, iki yeni müasir texnologiyalara uyğun düsturlar işlənilib. Qusxanlığın yeməkləri bərpa olunub və qədim kitablarda, məsələn, Nadir Mirzə Qacarın bir karnaməsi var idi. Həmin karnamədə xörəklərin haqqında məlumat verilib çox qısa. Nə neçə qram vurulur, nə qədər, hansı neçə dəqiqə pişir, bunlar yoxdur. Və evdar qadınların da bundan istifadəsi və yaxud daşbazların bunu götürüb peşəkar restoran standartlarına gətirməsi mümkün deyildi. Biz onu bugünkü qaydalara gətirdik və dünyada ilk dəfə mətbəx haqqında olan risalə, oradakı xörəklər tam bərpa olundu. 203 xörəyin hər biri iki variantda bərpa olunub, bax bu kitabda verdik. İndi Şah İsmail Xətainin aşbazının, sonra Şah Abbasın aşbazının və Nəsrullah Şahın aşbazlarının da kitablarının üstündə işləyirik. Bu kitab 5 il ərsiyə gəldi. Bu çox ağır, çətin bir prosesdir hesablamalar. Milli mətbəx nümunələrimizin bərpası isə milli mətbəxin sistemləşdirilməsi, qorunması, təbliğatı və milli mədəni irsa edilməsini təmin etmək istiqamətində atılan vacib addımlardandır.